Digərcə sılamızın izahına baxaq indi. E, demə 81-ci sualdan başlayır. E, the Alpinists got caught in the thunderstorm thunder while climbing up to the mountain and they found a shelter from the thunderstorm in a cave. Dirsə. Alpinistlər e, dağa dırmanarkən, e, demə fırtınaya qapıldılar və onlar e, demə fırtınadan fırtınadan qorun, qorunacaq bir e, sığınacaq tapdılar mağ mağarada. Yəni tərcümə ilə tapıldığına görə a variantı olur. Başqa bir açıqlaması yoxdur. Burada tərcümədir təkcə. 82-də passive voice, yəni verilən cümlənin eynisini ə, passive voice-a məçul növə çevirmək lazımdır. Baxsaq, burada cümlənin ə, deməli Mübtədası sel indi. Daha sonra baxırıq short feili keçmiş gərmən zamandadır. Keçmiş gərmən zamanı məçulu was were plus participle ilə düzəlir. 4-də was being veribdi səhvdir. Onu götürə bilmərəm. Daha sonra bir də verbalın by jury, by e, by jury yox, by selling olmalı idi. Mübtəda ilə işlənir by. Yəni e, məlum növü mübtədası, məs məsul növü tamamlığı olduqda by ilə işlənir. Jury-nin qarşısında by olmamalı idi. Yəni cavabımız olur 2, 3, heç bir problemi yoxdur. Həm jury sözü, həm də her pending sözü cümlənin tamamlığı olduğuna görə düz saidir. Daha sonra 83-cü sualda e, deməli huzuz canlı varlıqlara ifadə edən işarə əvəzliyidir. Yəni burada ə, hansını çıxa bilərik? Hamısı canlı ilə işlər baxırıq. B variantı olmaz. Humdan sonra müftədə plüs xəbər gələr. Don't isə xəbərdir. Humdan sonra birbaşa xəbər işlənməz. B-ni -yəni belə çıxırıq. Qaldıq digərlərinin arasında. Ə, deməli those zəmnis ismi ifadə etdiyinə görə A variantı D variantı olmaz çünki doesn't tək xəbərdir, respect tək xəbərdir. Amma cəm isim, cəm xəbərnə işlənir demişik. Qaldıq indi ə, C və Y-nin arasında. Mənaca E variantı düzdür. People usually avoid those who don't respect others' culture. Deyir ki, insanlar həmişə digərlərinin mədəniyyətlərinə, mədəniyyətlərinə hörmət etməyənlərdən ə, çəkinirlər. 84-cü sualda ə, deməli Currently hal-hazırda deməli anamlı ifadə edən indiki vaxtda, yəni cari vaxtda mənasını ifadə etdiyi nəcərə incə girmən zamanla işlənir stands. Daha sonra ikinci tərəfdə target currently sözünü bilməsək belə, ikinci tərəfdə by vardı. By bitmiş zamanın deməli zaman zərfidir. Baxsaq A variantı, D variantı, A keçmiş girmən zamanda, D keçmişə nəzərən gələcək girmən zamanda olmaz. D variantı gələcək məzmunda olmaz, bitmiş zaman lazımdır. Qaldıq D ilə yeninin arasında. 2050 gələcək zamanı ifadə etdiyinə görə gələcək bitmiş qoymaq lazımdır. Buna görə cavab olur D variantı. Daha sonra 85-ci suala baxırıq. 85-ci sualda deməli deplete azaltmaq, contaminate mənfi etmək, ə, preserve qorumaq. Ə, deməli preserv barədə qorumaq anlamında öz mövcudluğunu qorumaq mənasında ifadə olunur. Yəni sağ-salamat qalıb çıxmaq anlamında da ifadə olunur. Yaxşı. Bir tetro diet something in size or amount special supplies enerji və ya mane deyilsə bir şeyi ölçü və yaxud da hissə barədə azaltmaq, xüsusilə də deməli enerjini, pulu, deməli alətləri və sərvəstələri azaltmaq. Bu nədir? Deplete. 1-ə olacaq. Daha sonra 2-yə contaminate deyib bo boşaltmaq anlamında ifadə olunur. Çorlamaq da, anlamında ifadə olunur. To make something less pure or make it poisonous. Deyək ki, nə isə, ə, deməli Çox az ə, saf halda saxlamaq, çox az təmiz halda saxlamaq və yaxud da onu zəhərlə etmək. Bu nədir? Dədik ki, çorlamaq, yəni məhf etmək 2B olacaq. Üstdə maintain the same in its original or existing state. Dədik ki, bir şeyi orijinal və yaxud da mövcud olduğu halda saxlamaq. Buna da ə, C variantı 3də C olacaq. Yəni cavabımız ümumiyyət 1A, 2B, 3C olduğuna görə C variantı olur. 86-cı sualda The correct variant. Burada daha çox, ə, deməli, mənaça uyğun olan fellərdən istifadə olunub. Xüsusilə də rise bir də race fellərindən istifadə olunubdur. Demək, birdə the top parts of Tove Bridge, a bridge rise to allow ə, ships to go through. Deyir ki, tower körpüsünün, e, demə qala körpüsünün 2 e, hissəsi, 2 e, hissəsi e, hansı ki, gəmlərə e, icazə e, vermək üçün onların getbəcəlməsinə, gəmlərin getməsinə icazə vermək üçün qalxır belə deyik. Yəni birdə bir problem yoxdur. Qalxmaq fel istifadə olunubdur. İçində rose, deməli, qalxmaq felinin keçmiş zaman formasıdır. Biz pulu qaldırdıq xeyriyyə üçün. Qaldıq yox. 2 ona görə səhv olmuşdur. Zaten 2-ci səf variantlardan A və D-nin arasında qalıq. Sonra 3-ə baxsaq, she has risen a, a question about this issue. Uh, risen, uh, rise qaldırmaq felinin deməli, uh, rise qalxmaq felinin forması da page forması da amma bizə qaldırmaq sualı qaldır, sual qaldırıldı olur məsələn. Suallı qaldırmaq olur, qalxmaq yox. 3-ü də belə çıxırıq. 1 4 5 elə cavabımız çıxır, A variantı. Daha sonuncu su keçəri 87-ci sualda. The USA has two land borders. Deməli, deyicə Amerika Birləşmiş Ştatlarının 2 torpaq sərhədi var, bilidi. Bonusəm is e, with Canada. Deyir ki, onlardan biri Kanadadır. Əgər iki şeydən söhbət gedirsə, two demişdik axı, düzdür? İki şeydən ikincisindən söhbət gedirsə, həmişə e, deməli, the az-dən istifadə olunur. B variantı düz, düz olacaq. Zaz is with Mexico. Digəri is Mexico elədir. İkincisini söhbət etdiyinə görə, yenə deyirəm, azə işlənmiş oldu. 78-ci sualda a countrys cəmdədir. Baxsaq birinci tərəfə görə hamısına ilə işlənir. Yəni more da cəm ilə işlənir, several da, some da, alot of da. Yəni. İkinci tərəfə baxsa companies yenə cəmdədir. Matdən sonra cəmisim işlənməz. Alotun ofu çatışmır. A variantı və E variantı da çıxdı. Only little dən sonra salmən isim işlənir. A companies cəmdədir. B ona görə səhvdir. Only few deyə bir şey yoxdur. Only few ola bilərdi. D ona görə səhvdir. C isə düzgün variantdır. Mordan sonra cəm isimdə işlənə bilər. Daha sonra 89-cu suala baxsaq, 89-cu sualda logical correct A variant, yəni məntiqi cəhtdən düz olan variantı soruşur bizdən. Baxsaq, birinci cümlə verilib, daha sonra ikinci cümləmiz mənəyə görə düz olmalıdır. Deməli, C variantında deyir ki, onlar yarışı ududular, amma cümlədə ikinci hissədə "being awarded with gold medals". Deyirsə onlar qızıl medallarla mükafatlandırılacaqlar. Mükafatlandırılırlar daha doğrusu. Yarışı udublarsa, o zaman qızıl medallarla mükafatlandırılmaz adə. E variantda deyir ki, medalı medal radd ediblər medal raddedilibsə təzə medal verilməz insana. E ona görə səhvdir. D variantında deyir onlar ə, nəyib? Yarışı udacaqlar. Burda problem ordadır ki, əgər udacaqlar deyirəmsə İndi niyə müşafət verirəm? Qoy hələ bir cəhsim görək, udacaq, uduzacaq bilək sonra da. Yəni birinci gələcəyə verib, ikinci tərəfdə də davam etsə, ikinci davam etsidə vermək düzgün olmaz. Yəni zaman baxımından düz gəlmədi. D variantında deyiriz, they can take gold medals. Deyir ki, onlar şey qızıl medal ala bilərlər. Amma ikinci tərəfdə deyirəm ki, onlara onlara qızıl medal veriləcək, verilir hal-hazırda. Yəni ala bilər, özdə verilir. Yenə düz olmadı. Yəni birbaq bu qazanmalıdı ki, şey yarışa. Deyincə hədə A sənin qızın medalı burda. Buna görə cavab a variantı olur. Have won the competition. Onlar yarışı udublar, qazanıblar. Onlara qızıl medal verilir. Mükafatlandırılırlar qızıl medalla. Daha sonra 90-cı salda deceive aldatmaq, yalan danışmaq mənasında ifadə olunan Ə, sözdür. Təbii ki, bunun sinonimi nədir? Lies. Deyircək, ki, kimsə kim olursa olsun, hər kim ki yalan danışırsa, o ə, göz kontaktu qura bilmir. Daha sonra keçdik. Mətnləri qrupda, Telegram qrupunda yenə paylaşacam. Quiz kimi edərsiz oradan, vaxtımız çox getməsin videoda. Bu da qətarmiri. Hay, çox şükür. 96. Interactive sentence, sual cümlələrini soruşur bizdən deməli. 1-ci sualda cümlənin sonunda baxın sözünün yoxdursa, who e, deməli who-dan sonra köməkçi fel + mübtəda gəlməlidir. Who will come with you? Səninlə kim gələcək? Burada vizə görə deməyin ki, cümlənin sonunda sözün var. Ən sonda bax bu sual işarəsinin dibində bir dənə sözün olmalıdır ki, who işlənsin. E, who əsas fel ilə işlənsin. Əgər ki sözün yoxdursa, e, deməli who-dan sonra köməkçi fel e, ya da e, sözün yoxdursa əgər h-dan sonra birik e, deməli nə gəlməlidir? E, sözün yoxdursa mübtədə plus xəbər gəlməlidir. Və bir də belə bir qaydamız var ki, əgər çə e, deməli cümlədə başqa nəimiz yoxdursa bir də mübtədər onu da çıxış eləcək, ikinci bir isim yoxdursa. Bağsaq cümlənin sonunda sual işarəsinin dibində heç nə yoxdur, düzdür? Yəni e, sözün yoxdur. Bu demək ki, who özündən sonra əsas fel tələb edir. Will come də gəldəcək demən zamanda işlənmiş əsas felimiz də bir düzdür. İki də who will you come with? Baxın, e, sual işarəsinin dibində bir dənə söz önü var. Bu deməkdir ki, e, who-dan sonra gələn əsas fel fürs mübtəda gələcək. Who will you come with? E, deyir ki, sənlə kim gələcək. Üçdə e, deməli what does mean? Sual cümləsində köməkçi felə əsas fel yanaşı işlənməz. Does cümləti fel, mean əsas fel yanaşı işlənə bilər. 4-də e, deməli, what-dan sonra köməkçi fel işlənməyibdi, səhvdir. What does this word, e, word mean olmalı idi. Ona görə səhvdir. 1 2 olur cavabımız. Daha sonra e, 97-ci sualda choose correct negative sentence. Düzgün inkar cümlələrini soruşur bizdən. <coughs> Birinci cümləmizdə bir dənə want lay veribdi. Bəli, inkar cümləmizdə bir problem yoxdur, düzdür? İkinci cümləmizdə ə, deməli isn't too arid or too humid. Burada demək ki, too inkar cümləsində işlənməz. Too o zaman inkar cümləsində işlənməz. Ki, cümlənin ən sonunda nöqtənin düz yanında gələcək. Onda hə da demənasnı ifadə edir və sual cümlə e, inkar cümləsində işlənməz. Amma burada to əgər ki, sifətin qarşısında, zərfinin qarşısında işlənibsə, bu deməkdir ki, to e, deməli olduqca mənasını ifadə edən bir zərfdir. Məsələn, e, taxçı hər hansı bir şey deyə, too humid. Çox rütubətli, həddən artıq olduqca rütubətli. Burada çox mənasını ifadə edir. Yəni problem yoxdur, 2-də düzdür, isn't inkar düzəltibdi. 3-də e, yə inkar deməsində işləyir, amma 3-də inkarlıq bildirən heç nə yoxdur. Ona görə səhvdir. 4-də need-dən sonra əgər ki, əsas fel gəlmirsə, öz-özün inkarı düzəldə bilməz. Baxın, burada neddən sonra eni gəlibdi. En də fel deyil, düzdür? Öz-özün inkarını düzəldənməsi. Demək ki, dudazdan istifadə etməli idi. Ned burada əsas fel olmalı idi. 4-ə görə səhvdir. 5-də ne və inkarı düzəldibdi. Heç bir problem yoxdur. Davamımız olur 1 2 5. Daha sonra 98-ci suala baxırıq. Ə, deməli, because of bir də due to. Because-dan sonra cümlə gələr, həm də because cümlənin əvvəlində işlənməz. Birini ona görə çıxırıq. In spite of, bir də de despite. Baxmayaraq ki, deməkdir, amma 2 ilə 3 olacaq deyir ki, due to or because of some financial difficulties the company wasn't able to cope with problems. Deyir ki, bəzi e, deməli maliyyə cəhətdən çətinliklərə görə şirkət öz problemlərinin e, problemlərinin ötəsindən gələ bilmir. Bilməyib. 99-cu sualımızda deməli baxsaq e, hardly had demək Burda cümlənin əvvəlindəki hardli, bir də ortadakı ven var. Onlar birləşmiş, birləşmiş bağlayıcılardı. Hardli ven bir ifadəcisindədir və düsturumuz belədir. Hardli-dən sonra köməkçi fel + mübtəda + özündə bitmiş zamanda olan fel. Had e, bitmiş zamanın köməkçi feldir. Tom e, Thomas von, e, deməli, nə deyib? Tom Thompson cümlənin mübtədası olmuş oldu. Si geçi formasında fəalim oldu. Yəni bitmiş zaman düzəldirinci, keçmiş bitmiş zaman. When olan tərəfdə də keçmiş gərmən zaman, disturbed keçmiş gərmən zamandadır. Bizdə əsas olan nədir? Hardly varca inkarlıq bildirir deməkdir. Yəni sol ilə olanları götürənmərəm. 2-nə 4 səfdir. Sol təsdiqə cavab vermək üçün istifadə olunur. 1-nə 3 düzdür. Naizənur inkarə cavab verir. Daha sonra 100-cü və sonuncu sualımıza baxırıq. Bu da quantifiers bölməsindəndir. De, deməli, some-dən sonra cəm isim işlənir. E, deməli, stories cəmdədir, bir düzdür. İcidə match ofdən sonra tək isim işlənir. History tarixi sözü də sayılmır, 2 düzdür. 3də only a few-dan sonra Ümumiyyətlə ify-dən sonra cəm isim işlənər, amma piece hissə-parça sözü təktdir, ona görə səhvdir, pieces olmalı idi. 4-də in other-dan sonra salın tək isim işlənər. Story hecaye sözü də təktdir. Yəni 4-də düzdür. 5-də lots of-dan sonra ya salın cəm isim işlənər, ya da salımin tək isim işlənər. Story hecaye sözü təktdir. Gərək stories olardı, cəmdə olardı ki, düz olsun. Cavabımız oldu. 1 2 4. Əgər ki videonu bəyəndisə, abunə olmağı və like etməyi unutmayın.